Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurası müqəddəs Ramazan ayının başlaması münasibətilə fətva vermək üçün bugün toplaşıb. Ramazan ayının ilk gününün açıqlandığı bu toplantıda ayın görünməsi məsələsi yenə də qızğın müzakirə mövzusu olub. Bütün fikir ayrılıqlarını aradan qaldırmaq üçün Qazilər Şurası dindarlara, mənəvi birliyə xidmət edən qaydalara və mövcud təqvimə riayət etməyə tövsiyə edir. İslamda ən müqəddəs ay olan Ramazanın başlanması ilə bağlı Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurası bugün fətva verdi. Şamaxı Astrofizika Rəsədxanasının da nümayəndələrinin iştirak etdiyi bu tədbirdə bildirildi ki, miladi təqvimlə 29 iyun 2014-cü il hicri tarixi ilə Ramazan ayının birinci günüdür. İyun ayının 28-i isə orucluğun niyyət gecəsidir. Bütün Qafqazın şeyxi Hacı Allah Şükürpaşazadə hər iki məzhəbin maraqlarını nəzərə alaraq Azərbaycan ərazisi üfüqünə uyğun Ramazan ayının əvvəli, namaz vaxtları, günün duaları və bayram tarixini əhatə edən təqvim hazırladıqlarını bildirdi. Demək deyil ki, mənlə Salman oturub bunu hazırlamışıq, yox. Bunu elmi cəhətdən, akademiyayla oturub, günün çıxmasını, batmasını, dəqiqəsini, saniyəsini, biz hamısını bir-bir hazırlamışıq, baxmışıq. Şəvval ayı hilalın görünməsindən asılı olaraq Eydül Fitr, Ramazan bayramı namazının iyulun 28-i və ya 29-unda qılınacağı deyildi. Hilalın görünməsi isə xeyli müzakirələrə səbəb oldu. Və ən vacibi, orucun mühüm əməllərindən biri olan fitrə zəkatının vaxtında çıxarılması və imkansızlara verilməsi də xüsusi diqqətə çatdırıldı. Fitrə canın sədəqəsidir deyən Şeyx Həzrətləri bu il üçün onun məbləğinin də dəyişdirildiyini söylədi. Çünki keçən illərdə biz bunu az yazmışdıq. 2 manat, 1 manat. Amma biz özümüzü də alladırıq. Biz 1 manatlıq mı yiyirik? O dövrdə Həzrəti Əli bir südlə arpa çörəyi yiyirdi. Olurdu 1 manatlıq, 2 manatlıq. Amma indi də elə saxlayıblar ki, o fitrəni gərək elə 1 manatlıq versinlər. Ona görə biz hələ fikirləşdik ki, 5 manatdan 10 manata qədər kimin imkanı varsa, kimin imkansızsa əlbəttə ki, biz belə ona görə götürdük. Tədbirdə Ramazan təqvimləri də xüsusi müzakirə predmeti oldu. Bildirildi ki, bəzi xarici dövlətlər və ya yerli nəşriyyatlar tərəfindən izinsiz və istinadsız çap olunan təqvimlər dindarlara yanlış məlumat verir, məzhəblər və təriqətlər arası ixtilaflara gətirib çıxarır. Buna görə də Qafqaz Müsəlmanları İdarəsinin Qazilər Şurası və Azərbaycan Milli Elmlər Akademiyasının Şamaxı Astrofizika Rəsədxanasının birgə hazırladıqları təqvimdən istifadə etmək məsləhət görüldü. Xüsusilə də bu məsələdə dini komitədən icazə alındığı haqda gətirilən argumentlərə komitənin həssas davranması tövsiyə olundu. Komitənin sədr Mavini Səyadaran bu məsələdə Qafqaz Müsəlmanları İdarəsinin mövqeyini bölüşdüyünü dilə gətirdi. Biz bu məsələni araşdırırıq. Təqvim dəqiqliyi mən də hörmətli Şeyx Həzrətlərinin və Hacı Salmanın fikirlərinə şərikəm ki, mühüm məsələdə yazılır. Ümumiyyətlə dəqiqlik hər hansı bir mərasimdə, hətta ən kiçik bir dini ritualda da vacib məsələdir. Dəqiq olmaq lazımdır ki, konkret olaraq tutaq ki, orucluq nə vaxt başlayır, nə vaxt bitir. Oruçluqda iftardan öncə ehsan süfrəsində iştirak etməməklə bağlı din xadimlərinə xəbərdarlıq, aynisi isə təşəkkür edildi. Aynisi ötən il xəbərləri dayandırıb efirə azan verirdi deyən bütün Qafqazın şeyxi, digər kanalları da aynisdən nümunə götürməyə çağırdı.